oğlum. Yok kardeş. Sen bana kardeş deme. Bu bana gerek değil. Ben de uşaklıktan, kohumlarımdan mehrum olmuşam. Ev evesine təlim düşergesi, oyuncak evesine silah görmüşem. Ben əsil qatilə, qətl maşında çevrilmişem. İxtişaş məqsədilə yaradılmış, maşına çevrilmişem. Buna görə də vətənimi itirmişem. Məhəbbətimi itirmişem. Sən hansı məqsəddən danışırsan? İstəyirsən iki ölkə arasında müharibə başlasın. İstəyirsən ətrafında cəsədlər toplansın. Axı, niyə meyit qalıqları üstünə qalxıb oradan əlini göylərə çatdırmaq istəyirsən? Yox, bu baş tutmayacaq. Çünki mən məsuliyyəti üstümə götürmüşəm. Bu nə acılıqdır belə. İnsan bir tək ölən yox, bütün ölkələri udmaq istəyir. Niyə sənin kimilər ac qarnı uzanıb yatan insanları düşünmürlər? Niyə siz böyük gücünüzü dağıntıya yox, onları doyurmağa yönətməməlisiniz? Niyə? Doğrudan mı başa düşmürsünüz ki, əgər bu baş versə, müharibə dünyanın bütün ölkələrinə təsir edəcək. Sizin tarlalarla minalar bitir. Ağaçlarınızda meyvə əsinə, qumbaralar asılır. Ölülərin geniş açılmış gözləri ümidlə, göylərə bakacaq. Amma heç kəs onları qaldırmaq üçün oradan çıxmayacaq. Çünki Tanrı bu torpağı lənətləyib. Doğrudan mı bu dəhşətin gerçəkləşməsini istəyirsən? Əgər istəmirsən, savunma silahını at. Qoyma naşükür siyasətçilər, vicdansızlar sənin həyatınla oynasın, oğul. Qardaş! Uşaqlıqda həmişə mən incidirdi, Selvanda. Və hanı Raca, Raca hanı, hanı? İndi biz barikadanın ayrı-ayrı tərəflərindəyik. Amma ölkəmiz birdir. Damarlarımızda da eyni qan axır. Anamız da eynidir. Niyə bu qan əvvəl axmayıb? Da səni qucaqlaya bilərdim. Qardaşım mənim. Səni çox istəyirəm. Sahi? Elə bilmə ki, əgər onların tərəfinə keçmisənsə, tapışırıq yerinə getirilməyəcək. Başnazir ölməlidir. Mütləq. Cəbbar artıq onu aeroportda gözləyir. Sahi eşidirsən, gözləyir. Xilas edin övladlarım, ölkəmizin milyonlarla sakinlik xilas edin ki, dostluq və sevgiyinə yaşasınlar. 47-ci ildə bir ölkənin bədəninə sərhəd salındı. Gəlin evə yet ki, bu qanı axan yara tamamilə köz bağlasın. Bunu ancaq siz edə bilərsiniz övladlarım, ancaq siz. Çağırma bəkdə.